Həzrəti Rəsulullah bir gün sahabələrinə buyurdu. Buyurdu, iqtədu bi şəms və iza qabət, iqtədu bil qəmər və iza qab, iqtədu bil kovkəb, biz zöhrə və iza qabət, iqtədu bil fərqədəyin və in iftəqəttuma və bin nücumi zahirə. Buyurdu ki, günəşə iqtida edin. Yəni, günəşin ardınca gedin. Günəş batsa, ayın ardınca gedərsiz. Ay batsa, zöhrə ulduzunun dalınca gedəsiz. Zöhrə ulduzu batsa, fərqədəyin. Fərqədəyin ərəb dilində iki qütb ulduzu. Bir qütb ulduzu var, şimal qütbinə yaxındır. O daha parlaq olur. Zöhrə ulduzundan sonra ən parlaq ulduz odur. Şimal qütbinə yaxın olur. Ona qütb ulduzu deyirlər. Və o ulduzdan biraz, ondan az parlağı da ona yaxın olar həmişə. Ona görə deyir, iki qütb ulduzu, fərqə deyin. Onları izləyəsiniz. Əgər bunları da itirsiniz, o zaman o aşkar olan ulduzları izləyin. Bir nəfər soruşdu sahabalardan. Dedi, ya Rasulallah, nə deməkdir günəşə iqtida eləyin, aya iqtida eləyin. Əgər onu itirsiniz, zöhrə ulduzuna iqtida eləyin. Nə deməkdir bu? Dedi ki, günəş mənəm. Və məni itirdiniz, ay əlidir, əliyə iqtida edəsiniz. Əlini itirdiniz, zöhrə ulduzu Fatimədir. Onu əldən versiniz, qütb ulduzları, iki qütb ulduzu Həsənlə Hüseyndir. Onu, onları əldən verdiniz, o zaman aşkar ulduzlar İmam Hüseynin balalarıdır, onlardan yapışasınız. Bunu kim yazıb? Bunu Məhəmməd Mehdi Xairi Mazandaranı adında bir alim var. O Şəcərətü Tuba, bir dənə kitabı var, kitabın adı Tuba ağacı, Şəcərətü Tuba. Orada bunu hədisi gətirib, bunu gətirəndən sonra gör nə deyir, özündən əlavə eləyir ona. Deyir, ya Rəsulallah, sən günəş batandan sonra o ay dediyin əlinin mehrabda başına zərbə ilə vurdular, qılınc zərbəsi ilə şəhid elədilər. O iki qütb ulduzun dediyin Həsənlə Hüseynin birin zəhərlə, birin Kərbəla çölündə qılıncla doğradılar. Amma dediyin o zöhrə ulduzun qapı ilə divar arasında qoydular. Qapı ilə divar arasında qoydular. Nə qədər ağır müsibətdir Həzrəti Zəhranın müsibəti. Dəfələrlə bunu demişəm sizə, yenə deyirəm, ustadımızın sözüdür bu, Allah hifz eləsin. Deyər Həzrəti Zəhranın fəzilətinə nə çoxlu özünüzü yorub ayə deyəsiniz, nə də çox hədis deyəsiniz. Bircə bunu deyəsiniz. Deyəsiniz, Allahın ən sevimli, pak bəndələri ki, Peyğəmbər və 12 imamdır, gedi onlardan soruşun da. Deyin ki, ya Rəsulallah, bu dünyada sənə ən əziz kimdir? Deyəcək qızım Fatimə. İmam Həsənlə sual ver. Deyən sənə ən əziz kimdir? Nə deyəcək? Deyəcək anam Fatimə. İmam Hüseyndən soruş, deyəcək anam Fatimə. Hansı imamdan soruşursan soruş. Bugün əgər əlimiz çatsa, zamana sahibindən də soruşdur ki, sənə dünyada ən əziz kimdir? Deyəcək anam Fatimə. Həzrət Əlidən soruşsun. Həzrət Əli daha o balaları kimi rahat anam Fatimə deyə bilməz. Həzrəti Əli o həyasına qurban olum ağanın, ismətinə qurban olum ağanın. Belə özünə məxsus bir həya ilə deyər əmim qızı Fatimə. O qədər əziz idi ki, yas tutur Zəhraya Zəhradan sonra. Səlman deyir, günlərin birində getdim yanına. Dedim, əmirul müminin. Biraz, indi istəyirəm təsəlli verim də. Müsibəti ağır olana təsəlli verərlər, məsum da olsa belə. Bəlkə bir yardımım toxundu. Səlman deyir, o niyyətlə getmişəm. Ya Əli, təskinli tap. Deyir, Həzrət Əli mənə dedi, Səlman. Mən səbr edirəm, amma balaları sakitləşdirə bilmirəm. Həsəni, Hüseyni, Zeynəbi, Ümmü Gülsümü sakitləşdirə bilmirəm. Səlman dedi ki, Əli, ya Əli, bəlkə
uşaqlara kömək olar. Onların analarına aid olan əşyaları yığışdır ortadan. Gözləri az görsün və yaxud görməsin. Həzrət Əli ağlaya-ağlaya bilsən nə dedi? Dedi, Səlman, bəs qapı ilə divarı nə edeyim? Seynəb baxır qapıya ağlayır, baxır divarı ağlayır. O həmən çətin günlərdir. Həzrət Əli əleyhissalam nə qədər məzlumiyyəti var Əhl-i Beytin. Xanım Fatimə, eşitmişsiniz bunu? Dedi, ya Əli, əm oğlu Əli, xəbərim var, atam Rəsulullahdan sonra mənə salam vermirlər. Həzrət Əli dedi, əmi qızı, sən yaxşısın. Mən salam verirəm, salamımı almırlar. İndi xanım Fatimə-i Zəhra yaralıdır. Həzrət Əli salam daxil olub otağa. Gör, Fatimə nə deyir? Deyir, əm oğlu, biraz mənə yaxın gəl. Həzrət Əli yaxınlaşdı. Baxır xanım Zəhraya göz yaşını saxlaya bilmir. Həzrət Zəhra deyir, əm oğlu, biraz da yaxın gəl. Lap yaxınlaşdı Həzrət Əli. Gör xanım Zəhra nə elədi? Ağanın göz yaşını götürdü. Sürtdü sınan qabırğasını. Dedi, əmi qızı Fatimə, nə iş görürsən? Nə inirsən sən? Dedi, atamdan eşitmişəm ki, məzlumun göz yaşı hər yarıya, hər dərdə dərman. Sən məzlumsan, Əli. Amma bütün bu müsibətlərin içərisində bir müsibət var ki, xanım Zəhra müsibəti, belə min dəfə də danışsa, min dəfə də adam oxusa, adamın qəlbin yandırır. Özü də elə bir səhnədir ki, elə bu kitabda da belə yazılıb, ha? Yazılıb ki, bu səhnə səmada mələkləri ağlatdı. İndi o səhnəni danışıram sənə, mələkləri ağladan səhnəni. Gör, hansı səhnədir o. Həzrət Əli xanım Zəhraya qüsul verib, kəfən bağlayıb, qoyub evin ortasına, deyib, balalar, gəlin anavızla vida eləyin. Baxdı, gördü ki, Həsən gəldi. Zeynəb gəldi, Ümmü Qulsum gəldi, amma Hüseyn dayanıb baxır. İmam Əli dedi ki, balam, Hüseyn, oğlum, bu anavızla axır vidadır. Gəl vida elə. İmam Hüseyn görə cavab verir. Deyir, ata, axı, anam heç vaxtı mənə belə qarşılamayıb. Heç vaxtı mənə belə qarşılamayıb. Bir dəfə ana deyərdim, qolların açardı. Can deyərdi mənə. O məni belə qarşılamayıb. Bax, burada deyirdir, o zaman gördülər, kəfənin bəndi açıldı. Orada səmadan nida gəldi ki, ya Əli, balaları ayır Zəhradan. Bu səhnə səmada mələkləri ağlatdı. İndi mənim sözüm də budur, ya Zəhra. Bizi də öz övladlarından hesab elə. Sənin balava yas saxlamağa gəlmişik, əza tutmağa gəlmişik. Bu məclisə də nəzər elə. Hər kəsin qəlbində hacəti varsa, dərdi varsa, xəstəsi varsa, hələ neçəsi iltimas eləyiblər. Deyiblər ki, məxsus ağa minbərdə dua eləsin. Biz də bu ağlar gözlə, sınıq qəlblə, ilahi sənə an verir Həzrəti Zəhraya. Hər kəs dua istəyibsə, onların hacətlərin ver, duaların ver. Xəstəsi olanların xəstəsinə şəfa ver. İlahi bizi bu qapıdan ayrı salma. İlahi cavanları xoşbəxt elə. O qədər balalarına mərhəmətlidir. O qədər balalarına rəhəmlidir. Gör nə qədər mərhəmətlidir. Vəsiyyət edib Həzrət Əliyə, Əli, məni dəfn edəndən sonra gecə qəbri müstə gələsən, qəbri müstə Quran oxuyasın. Həzrət Əli də xanımın vəsiyyətini əməl eləyib, uşaqlar yatıb, gecənin bir aləmi gəlib Zəhranın qəbri üstə Quran oxumağa.
müsibətin ağırlığından, Həzrəti Əlinin yorğunluğundan, huş apardı Həzrəti Əlini, gözlərin yummuşdu, gördü əmisi qızı Zəhra deyir, Əli dur get evə. Əli dur get evə. Əli deyir, ya əmi qızı, sən vəsiyyət eləmişsən gecə Quran oxuyum, deyir, bilirəm mən vəsiyyət eləmişəm. Mən də deyirəm sənə get evə, oxumayım Quran. Niyə? Gör nə deyir Zəhra? Deyir, çünki mənim balalarım ayılıblar. Zeynəb oyanıb, Ümmü Qulsum, Həsən, Hüseyn oyanıblar. Mənim boş yerimə baxıb ağlayırlar. Qoyma onları ağlasın, Əli.